Salam değerli izleyiciler, her vaxtınız xeyir. Mərdəkan anamızı salamlayıram. Modern tərzdə lüks təmir olunmuş bir villadan salamlayıram sizi. Villa təmir olunub və təmirdən sonra yaşayış olmuyor villada. 7 sotun içindədir, 2 mərtəbə, 7 otaq və 400 kvadrat villadır. Yenə də qeyd edirəm, təmirdən sonra yaşayış olmuyor, ideal şəkildə təmir olunub. Belə qeyd edeyim, qış ayından çıxdığı üçün yaşıllığında, basenisində yəni təmizlənmiş işləri olmuyor, ancaq şəkilləri qoyacağım. Gecə görünüşü villanın möhtəşəmdir, şəkillərə baxın, sonra davam edeyim. Həyətdən başladım. Həyəti görürsünüz, 7 sotun içindədir. 2 mərtəbə, 400 kvadrat, 7 otaqdan ibarət villamızdır. Palmalar, aloylar, möhtəşəm dekorativ ağacları var. Bunlar satış zamanı bunlar yeniləcək. Müəyyən burada yaşıllığında qış ayından çıxdığı üçün problemlər var. Bunlar həll olacaq hamısı. Ancaq şəkillərdə gördünüz, ideal şəkildədir villa. Təmirdən sonra yaşayış olmayıb. Pultla qapısı düz asfalta açılır. Yəni yolda asfaltdır, dənizə də 500 metr məsafə görəcəksiniz. Möhtəşəm bir mangal otağı var. Qrəntlərdir, pollar, mangalı, yanında moykası, qaz peçi, geniş, burada 8 nəfərli masası, ancaq bura 20 nəfərli də masa qoymaq olar. Çox genişdir bura. Və daxil olaq həyətə. Villadan daxil olduq, haradasa bir 4 maşınlıq həyətdə saxlamağa yeri var, geniş, girəndə sağ tərəfdə yaşıllıq və modern tərzdə təmir olunub və təmirdən sonra yaşayış olmamış 400 kvadratlıq villa qarşılığı bizi və böyük də bir basenimiz var burada, qış ayından yenə qeyd edirəm, çıxdığından ötürü təmiz deyil, ancaq şəkillərdə gördünüz, ideal bir təmizlikdən sonra ideal bir görünüş olacaq burada. Gəlib alanda, yəni sizə tam təmiz veriləcək bura və daxil olaqın villanın içinə. 4 daş kürsüdə tikilib villa, 4 pləkən qalxdıq gördüyünüz kimi. Və daxil olduq villamızın içinə, modern tərzdə lüks təmir olunub villamız və təmirdən sonra yaşayış olmayıb, ideal şəkildə təmir olunub. Giriş sizə birinci mərtəbə. Qranitdir, ümumi hər yer qranitdir, pollar isti poldur və girən kimi sol tərəfdə möhtəşəm bir mətbəx mebelimiz yığılıb, ideal şəkildə, qara rəngdə, patoloka kimi, yəni qarşısında ada qoyulub, bar kimi, qarşısında qamış stullar və mətbəx mebelimiz üstü tökmə mərmər, qaz peçi, aspirator, ideal şəkildədir, ortada adası. Bar kimi qarşısına stullar da düzülüb və Samsung 2 qapılı soyuducusu. Və qapıdan daxil olduq, sol tərəfdə Wi-Fi, evin ümumi elektrik sistemi burada yığılıb və qonaq otağı Samsung böyük ölçüdə kondisioner, divar sadı, dekorativ, işləyə vəziyyətdədir. Və künc divan, buralar bütün qranitlərdir, isti poldur birinci mərtəbə ümumidə. Şömeni üstündə mərmərlə yığılmış twistend, Tesla'nın televizoru, ideal şəkildədir, pərdə, lüstük, patolog işləmələri möhtəşəmdir. Spotlar və gizli işıqlarla ideal patolog işləmələri var. Ümumi bir dənə belə görünüş verə. Patolog işləmələri çox gözəldir, möhtəşəmdir və birinci mərtəbədə bir dənə də yataq otağı var. Bu birinci mərtəbədə özəldir, yəni superdir. Bu yaşlı insanlar ikinci mərtəbəyə qalxmasın deyə ailədə yaşlı adam varsa birinci mərtəbədə qala bilər burada. Pollar bahalı keyfiyyətli, laminatdan istifadə olunub, aboylarımız keyfiyyətli. Patolog işləmələri yenə də möhtəşəm gizli işıqlar, spotlar. Burada taxtın yeri nəzərdə alınıb. Üzbəyə TV çıxış, internet çıxış hamısı qoyulub, taxtın arxa görünüşü, ümumiyyətlə, antipan işləmələri çox gözəldir, möhtəşəmdir.
Pərdəsi tam asılı vəziyyətdədir. Və birinci mərtəbənin və kombi aparatı burada qoyulub. Bir dənə də geniş sanuzelimiz var. Sanuzeli göstərək və qardırov otağı var. Möhtəşəm bir sanuzeli var buranın. Ünitaz, jakuzisi, moydadırı, şulkası, ideal şəkildə təmirdir mənzilimiz. Granitlər və isti poldur, jakuzi möhtəşəmdir. İdeal burada istirahat eləmək olar. Və birinci mərtəbədə qardırov otağı, qardırov mebeli yığılıb, şkaflar hamısı yerindədir. Və ikinci mərtəbəyə granit pilləkanlarla qalxırıq. Möhtəşəm burada lüsturlar var, portretlər, at, fil. İdeal şəkildədir, portretləri göstərək. Pilləkan çıxışı çox gözəldir, möhtəşəmdir. Və ikinci mərtəbənin proyektindən danışım sizə. İkinci mərtəbənin proyekti ideal şəkildə qurulub. 4 ədəd yataq otağı var ikinci mərtəbədə. 2 dənə sanuzeli var. Deməli, proyekt belədir. Girindi göstərəcəm bir-bir. Yəni, diqqətlə baxın. Deməli, iki yataq otağı ortasında qardırov, hər otağın adlı qardırovu və bir dənə ortada geniş hamam otağı var. Otaqlar ikisində də sanuzeldən, yəni hamam otağından giriş var. O otaqdan da həmin hamama daxil olmaq olur, bu birisi otaqdan daxil olmaq olur. Girdiniz içərdən qapını bağlayırsınız. Yəni tam rahat, ideal şəkildədir və iki otağımız da, iki yataq otağımız da bu tərəfdədir. Eyni qaydada, ortada bir dənə sanuzel, ikisindən də qapılar açılır. Və birinci yataq otağımız sırf modern tərzdə təmir olunub villamız. Qeyd edirəm, 7 otaqdan və 7 otaqdan ibarətdir. 400 kvadratdır villamızın ölçüsü. Və geniş yataq otağımız var. Taxtın yeri nəzərə alınıb, üzvə, TV çıxış, internet çıxış hamısı qoyulub. Elektrik qutuları ideal şəkildədir. Və otağın qardırov mebeli, stroni, divarın içində yığılıb. Və bayaq da qeyd eləmişdim, hamam otağı. Qrafiklərdən istifadə olunub, pollar, isti pol. Modern tərzdə duş kabin, şulkası, unitazı, moydadırı. İdeal şəkildə bir təmirdir, asma tavandan istifadə olunub. Və ikinci yataq otağımız bütün proyekt ideal bir şəkildədir. Hamısı otaqlar, hamısı kvadrat şəkildədir və taxtın yeri, TV çıxış, internet çıxış, divarın içində stroni, qardırov mebeli yığılıb. Və bayaq da qeyd eləmişdim, iki otağın ortasında da sanuzelimiz, buradan da daxil olmaq olur, o birisi otaqdan daxil olmaq olur. Eyni, bayaq göstərdiyim hamam otağıdır. İkinci dəfə göstərməyə ehtiyac yoxdur. Və daxil olduq bu mənzilin sehirli bir otağına. Çox bir möhtəşəm bir otaqdır. Yataq otağıdır bura. Pollar parket şəklində qrafiklərdən istifadə olunub. Burada fərqli bir dizayn qurulub, evin ortasında vanna qoyulub, mərmərdən TV stand yığılıb, TV çıxış, internet çıxış hamısı qoyulub. Burada da bir fərqli bir dizayn qurmaq olar, çünki evin ortasında vanna və bu evin, bu otağın sanuzeli, hamam otağı və qardırov otağı bayağı da göstərdiyim kimi stroni divarın içindədir. Burada da duş kabin, unitaz, şulka, boydadır,
granitler, stipol. Bu yatağın tarzının da kolları, stipoldu, böyle geydiyelim size. Yani burada bir farklı bir istirahat özüsünü düzeltmeye var. Ve ikinci mertebenin dördüncü yatağı otağındayız. Eyni kaydada pollar laminat, keyfiyyatlı laminatla istifadə olunub. Yüzsür perde tam aslı vəziyyətdə tahtın yeri nəzərə alınıb. Üzbəyiz, tv çıxış, internet çıxış koyulub. Bayağı göstərdiyim hamam bu proyektdə də. Yəni bu otaqdan hamama daxil olduz. O tərəfdən qapını bağlayırsınız. O birisi otaqdan daxil olmaq olmasın. Burada çimə bilərsiniz. Buradan çıxış hamamdan qapını bağlayın. O birisi otaqdakı hamamdan istifadə edə bilər. Və ikinci mərtəbənin eyvanı, ideal bir eyvanı var. Geniş bir eyvanı var. Dəniz panoramasını görürsünüz. Qarşısı açıq, dənizə 5 dəqiqəlik piyada məsafədir. Dəniz panoraması möhtəşəmdir. Və dəyərli izləyicilər, sonda ümumi məlumat verim sizə. Mərdəkanda bağlar deyilən yerdə, dənizə 500 metr məsafədə, modern tərzdə, 730 içində, 7 otaqdan ibarət, 400 kvadrat metrlik villa təqdim elədim sizə. Villamızın start olaraq qiyməti 490 min manatdır. Real alıcılara endirim nəzərdə tutulur. Növbət çəkin. Dəyərli izləyicilər, villanın çəkilişində olduq. Oradan düşdüm dənizə, 500 metrdir, piyada gəldim. Ayaqla göstərim sizə ki, villamız dənizə məsafəsi nə qədərdir. Buradan da görsənir villamız. Düz dalga biçin yanında, mayakın yanında, mayakı göstərək. Buradan 500 metr məsafədir villamıza. Modern tərzdə təmir olunub villamız. İdeal şəkildə. Dənizə möhtəşəm panoraması var. Oradan da görsənir. Piyada qısa yoldur, ayaqla 5 dəqiqə məsafədədir. Düşdüyü buradan dəniz kənarına. İdeal gözəllik, dəniz panoraması. Möhtəşəmdir. İnsan istirahat eləyir burada. Çox xoşum gəldi. Növbət çəkilişdə də görüşərik. Sağ olun.